məzunlarımız, mən hər birinizi salamlayıram. Qarşımızda bütün 40 illik tələbə kontingenti adına baş əyirəm. Allah sizi həmişə qorusun. Həmişə uca olasınız. Yer üzündə məlumdən yüksək ad yoxdur. Bizim insan olmağımızda, bizim salatlanmağımızda, bizim həyatda yerimizin tutmağımızda sizin hər birinizin ayrılıqda böyük rollarınız olur. Biz bunu həyatı boyu itirə bilməliyik. Və bugünkü belə bir əlamətlər gündə, həqiqətən belə bir sevinçli gündə 40 ildir ki, bir-birimizi görmürük. Və bu 40 il ərzində bizim çox hörmətli müəllimlərimizdən, tələbə yoldaşlarımızdan dünyasını dəyişənlər var, qəbirləri nurdan doğsun. Qalan müəllimlərimizə uzun ömür arzulayıram. Ulu Tanrıdan hər birində möhkəm can sağlığı, palıd ucalığı, çınar qocalığı arzulayıram. Və söhbətimi onunla yetinləşdirmək istəyirəm ki, Heydər müəllim də çox sağ olsun, belə bir günün zəhmətini çəkmişdir. Təsəvvür edin ki, elələrimiz var ki, burada 40 ildir biz bir-birimizi görmürük artıq. Biz də qocalmışıq. Mən müəllimlərimi gördüm, həqiqətən də çox sevindim. Və söhbətimi bir şairin bir misrası ilə yekunlaşdırmaq istəyirəm. Tur dağında Musa'nın Tur eşkinə, Məhəmmədin alnında Nur eşkinə, Quran, Əncil, Torəb, Qabul eşkinə, Allah sizi pənahında saxlasın. Hər birinizin qarşısında baş əyirəm.